imamla cəmat alını namaz qılanda İmam Səmi Allahu limən həmidə deyir. Arxadaşlar deməli bunu. İmam Səmi Allahu limən həmidə deyəndə cəmat Rabbana və lekel hamd deyə bilər. Amma deməsə daha münasib olar. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur. Yəni desə problem deyil. Məsələn bəzi alimlər tutaq ki, Şeyx Albani rahmehullah belə görüb ki, İmam Səmiyallahu limən həmdə deyəndə cemaat da arxada Səmiyallahu limən həmdə Rabbana və lekel hamd hər kəsində deyir. Lakin belə cümhur alimlərin rəyi budur ki, İmam Səmiyallahu limən həmdə deyəndə cemaat Rabbana və lekel hamd deyir. O da Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisinə əsasən Allah Resulü buyurur ki, imam və ona tabi olasız deyə imam seçilib. İmam nəyə görə imam seçilib? Ona tabi olasız deyə imam seçilib. İmam təkbir gətirdi, siz də təkbir gətirin. İmam Səmiyallahu limən həmidəh dedi, siz Rabbən əvvələkəl həmid deyin. İmam oxuyanda siz susun. İmama tabiçilik budur. İxlasla.com saytı tərəfindən təqdim olundu.